Növbəti sujetimiz küçə itləri ilə bağlıdır. Hansı ki zaman zaman bu məsələ daha da aktuallaşır. Bir neçə gün öncə Bakının Qaradağ rayonunda 9 yaşlı uşağa itin hücum etməsi bardağı daşıran son damla oldu. Bir çox ərazilərdə olduğu kimi Şirvanda da sahibsiz küçə itləri ilə bağlı vəziyyət heç də ürək açan deyil. İnsanlara hücum edən itlər sakinləri qorxuda saxlamaqda davam eləyir. Onların sayı o qədər çoxdur ki, sürü ilə gəzirlər. Sakinlər deyir ki, itlər dəfələrlə uşaqlara hücum eləyib. Sakinləri vahimə içində saxlayan sahibsiz küçə itlərinə şəhərin istənilən yerində rast gəlmək olur. Hətta vəziyyət o həddə çatıb ki, sakinlər itlərin qorxusundan evdən çıxmağa belə ehtiyat edirlər. Çünki istənilən vaxt hücuma məruz qala bilərlər. Artıq bir neçə ildir Şirvan şəhərində vəziyyət belə davam edir. İlbəil sayıları çoxalan sahibsiz itlərə isə daha çox küçə və parklarda yaşayış binalarının qarşısında, məktəblərin yaxınlığında rast gəlinir. Sahibsiz küçə itləri uşaqlarımızı, nəvələrimizi məktəbə apara bilmirik. Üstümüzə cumurlar, uşaqlar qorxurlar. Gecələr, məsələn, küçəyə çıxa bilmirik, küçəmizə işıq da yox, qaranlıq. Çox təhlükəlidir. Padiyəcə girib yatırlar. Sakinlərin sözlərinə görə sürü halında gəzən sahibsiz itlər tez-tez uşaqlara hücum edir. Küçə itlərinin əlindən aşağı düşənmirik binadan. Yenən kimi cümlər hamısı adama. Onların da bir qarşısını alan yoxdur. Kim baxacaq? Nədə də şikayət yazsın, hiç baxmırlar. Gecə də səslərinin köylərinə ulamağının uşaqlar hərəsi bir yana qaçır evdə. Sahibsiz itlər çoxdur. Məktəbə gedib gələndə bizə hücum edirlər. Hətta sinif yoldaşlarından bir ikisində xəta yetiriblər. Çəkiliş apardığımız zaman Şirvan şəhər Kommunal Kombinatı müəssisəsinin rəhbərliyi də hadisə yerinə gəldi. Sahibsiz itlərlə bağlı şəhərimizdə, bəli, müəyyən tədbirlər görülür. Demək olar ki, hər həftə bu sahibsiz itlərlə mübarizədə işçilərimiz var. Deməli, bunlar topalanaraq sahibsiz itlər şəhər kənarından kənarlara çıxarılır və bu haqda müəyyən digərdə qarşıda tədbirlər durur. Yəni, belə bir fikrimiz var ki, müəyyən sığınacaqlar yaratmaq barədə. Bunun üçün də özü bilirsiniz ki, bu biraz qlobal məsələdir. Müəyyən sığınacaq yerləri ayrılsın və həmin sığınacaqlara bu sahibsizləri toplayaq və burada xidmət göstərilsin. Qeyd edək ki, ötən il Şirvanda 1422 nəfəri it dişləyib. Onlardan 218 nəfəri uşaq olub. İlin əvvəlindən indiyədək isə 80 nəfəri it dişləyib ki, onun da 27-si uşaqdır. Yaqub Mehdiyev, Vüqar Qalibovlu, Nüşabə Hidayət qızı, Space Xəbər Şirvan.